Bakıda ekoloji problemlər və onların həlli yolları tələbələrin gözü ilə mövzusunda ikinci gənclər sərgisi keçirilib. Heydər Əliyev Fondunun vitse prezidenti, İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva da sərgidə nümayiş etdirilən əsərlərlə tanış olub. Sərginin keçirilməsində məqsəd gənclərin ekoloji sahəyə marağını artırmaq, onları bu sahədə maarifləndirmək, eyni zamanda yaradıcılıq potensiallarını dəstəkləmək və sosial təşəbbüskarlığını stimullaşdırmaqdır. Я безгранично рада, что я нахожусь на этой масштабной выставке. Мен çox şadam ki, bu sərgidə iştirak edirəm. Mənim işim təbiət möcüzəsi adlanır. Təbiətin möcüzəsi kimi əsərin mərkəzində dayanan uşağı təsvir etmişəm. Göstərmək istədim ki, bizim fəaliyyətimizin məqsədi təbiəti qorumaqdır. Sərgidə 14-29 yaşlı 200 ədək gəncin dəzgah rəngkarlığı, kvilenk xəttatlıq, keramika rəngkarlıq, ebru sənəti, grafika, gravüra, landşaft dizaynı, batika, vitraj, gravüra üslubları üzrə ekoloji mövzuda çəkdikləri rəsm əsərləri nümayiş etdirilib. Bununla yanaşı gənclərin ekoloji mövzuda hazırladıqları müxtəlif əsərlər də sərgilənib. Bugünkü ekologiya sərgisində öz işlərimi təqdim edirəm. 4 dənə rəsim nümayiş etdirirəm. 3D rəsimlərdir hamısı, karandaşla işlənilib. Tədbirdə ustad dərsləri keçirilib. Gənclərin iştirakı ilə ekotamaşa, səhnəciklər, viktorinalar, sağlam həyat tərzinin təbliği məqsədi ilə idman yarışları təşkil olunub. Adı Azərbaycanın qırmızı kitabına düşən heyvanlar və nadir ağaclar nümayiş etdirilib. Sonda sərginin qalibləri mükafatlandırılıb. Vərə Sabir qızı Esmira Əliyeva, Seymur Sahibzadə, CBC.